Salam əziz və dəyərli izləyicilərim. Mən bu haqda çox videolar çəkmişəm, amma yenə də dayanmadan suallar gəlir ki, Məryəm xanım ASD fraktikini hardan alırsınız? Məryəm xanım orqanik təbii alma sirkəsini hardan alırsınız və qızartma yeməkləri hansı yağda qızartmaq olar? Yəni ki, bəzi yox, çox yağlar, 90% yağlar qızartma, yüksək atəşdə yemək bişirəndə, qızardanda kanserogen maddə yaranır və bu da xərçəngə səbəb olur. Yəni bunların elmi sübutları var. Bunlar mənim fantaziyalarım deyil. Bu suallardan yola çıxaraq sizə bugün yenə Valbrestdən sifarişlərimi götürdüm. Sizdə Temu deyilən yerdə Azərbaycanda, mən Rusiyada Valbrestdən alıram. İndi sizə göstərəcəm ki, hansıları istifadə edirəm, hansı yağdan qızartmaq olar, hansı ASD fraktikini alıram və hansı orqanik sirkədən istifadə edirəm. Əzizlərim, sifarişlərimin içində bu da var. İndi açıb sizə göstərəcəm. Bu kleydir, parçalar üçündür. Şalvar ətəyi yapışdıra bilərsiniz. Yəni ki, tikmək istifadə olunmur. Belə bir paraşokdur. Özü də çox ucuzdur mənim əzizlərim. Bu paraşokdan paltarın üstünə tökürsünüz. Sadəcə olaraq ütü ilə ütülürsünüz. Ağ paraşokdur. Nə yeri qalmır, nə bir şey. Mənə də lazım idi. Ya partikaya getmişsiniz, özünüz evinizdə şalvar ətəyi, yubqa ətəyi, pencəyin cibi cırıldı və yaxud nəsə, heç bir dediyim kimi ləkəzat qoymur. Bir saniyənin içində bunu töküb qaynar ütü ilə ütülürsünüz. Hazırdır. Üstündə şəklini qoyacağım. ASD fraksiya 2, heç kimə demirəm ki, siz için, bizim ailəliklə hamımız profilaktika üçün içirik. Armavirin, yəni Rusiyanın yox, yəni Armavirinkini içirəm mən. Baxın, evdə lap az qalmışdı, tez sifariş elədim. Baytar apteklərində satılır. Niyə baytar aptekində satılır? Mən uzun çəkə bilmirəm. Çox videolar var, YouTube'da yazsanız çıxacaq. Budur, Armavirin, o birisilər göy olur. Yenə də deyirəm, heç kimə demirəm ki, için, öz işinizdir. İndi internet zamanəsidir. ASD fraksiya 2 yazan kimi YouTube'da bütün professorların, həkimlərin videoları çıxır. Niyə baytar aptekində satılır? Nəyə görə içilir? Hansı xəstəliklərin qarşısı alınır? Xərçəngi mübarizə, xərçəng hüceyrəsindən mübarizə aparır və s. və ilaxıra. Mənim fantaziyalarım deyil. Bütün həkimlərin, professorların, Rus professorlarının videoları var YouTube'da. İstəsəniz baxarsınız, içməsəniz də, içsəniz də özünüz bilərsiniz. Mən evdən üzmürəm, az qalmışdı evdə, birini də sifariş etdim. Növbəti sifarişim özdə görün necə gözəl gəlir, sınmaması üçün çox yaxşı gəlir, avokado yağıdır. Mənim əzizlərim, yeganə yağdır ki, avokado yağı və əsl kərə yağında yüksək atəşdə qızartmalarınızı edə bilərsiniz. Amma başqa yağdan qızartmıram uzun illərdir. Bilsəniz ki, necə dəhşət saçır zeytun yağını yüksək atəşdə pişirməyiniz, bilmədiyiniz mənşəyi məlum olmayan yağlarda pişirməyiniz dəhşət saçır mənim əzizlərim. Mən avokado yağı 2-2 özdə sifariş eləyirəm. Çünki biraz gec gəlir. Yəni avokado yağında ürək açıqlığından istifadə edə bilərsiniz, Temudan sifariş edə bilərsiniz, Rusiyada yaşayanlar Valbrestdən sifariş edə bilərsiniz, heç bir tamı yoxdur. Salatlara da istifadə edə bilərsiniz, qızartmalara da. Azərbaycanda isə bilmirəm, Bakıda böyük marketlərdə deyəsən olmalı, deyəsən yox olmalıdır. Mənim əzizlərim, Bigros deyilən market var, indi deyəsən adını dəyişib favorit qoyublar. Baxın, oradan əldə edə bilərsiniz. Növbəti sifarişim alma sirkəsidir. Yenə də suallar gəlir ki, Məryəm xanım, alma sirkəsini əsasən Rusiyada yaşayanlar yazır ki, hardan ala bilərik? Mən Valbrestdən alıram, uzun illərdir bunu istifadə edirəm. Alma sirkəsi, orqanik, Azərbaycanda istəyirsinizsə, qohum əqrabanızdan çəkənlər varsa, alma sirkəsi, özləri düzəldənlər varsa ala bilərsiniz. Amma Rusiyada yaşayanlar və yaxud bəlkə də sizdə Temu deyilən yer var Azərbaycanda. Bəlkə də oradan sifariş edə bilərsiniz. Bunu da 2-2 sifariş edirəm, çünki bu da biraz lap az gec gəlir ha. Yəni ola bilər 4-5 günə gələr. Ona görə 2-2 sifariş edirəm. Baxın, budur. Hamısının üstündə şəklini qoyacağım yaxından. Bunun da şəklini qoyacağım. Çox gözəl, özdə göndərilməsi də, çatdırılması da gözəldir. Qiymətlərini bilmirəm, çünki çox şeylər sifariş edirəm. Götürəndə ona görə bilmirəm ki, hansı neçəyə oldu. Ümumi pul verilir. Rusiyada yaşayanlar bilir, kartdan çıxır. Ona görə bilmirəm. Yəni ki, çox təmizdir. Baxın, alma sirkəsi alanda şüşə qabda alın. Plasmas qabda sirkənin sirkədən xəbəri yoxdur. Ucuz sirkələrin sirkədən xəbəri yoxdur. Spirt zad var tərkibində və belə bulanıq olmalıdır. İndi mən tərpətdim, dibində çöküntü olmalıdır. Əsl alma sirkəsinin. Baxın, indi tərpətdim, yayıldı. Əslində dibində çöküntü və belə bulanıq olmalıdır. Bir də şüşə qabda olmalıdır. O birisi sirkələrdən içib, hətta özünüzə ziyan vermiş olarsınız. Yəni bizim ailədə, evdə ancaq bu sirkədən istifadə edirik.
Əziz və dəyərli izləyicilərim, bilirsiniz ki, Məryəm xanım sizlərlə hər bir şeyi bölüşür və sağlamlığa doğru hamı addımlayır. Şükür olsun ki, dualar yazırsınız. Əgər kiməsə sual qalarsa ki, harda dualar yazılır? TikTok səhifəmdə, YouTube səhifəmdə girib milyonlarla dualar oxuya bilərsiniz. Sevgiləriniz, dualarınız qarşılıqlıdır mənim əzizlərim. Və mənə çox ləzzət eləyir, yazırsınız ki, Məryəm xanım, yüzlərlə, minlərlə xanımlar yazır ki, TikToka bir sizə görə girirəm. Məryəm xanım, yoldaşım sizə görə icazə verir, qardaşım, atam. Ay, necə gözəl, mənim dəyərli bacılarım. Çünki ağzım dualıdır və qrupuma gələnləri də elə şükürlərlə ürgədirəm, elə dualarla onları qəbul edirəm və onlara da ürgədirəm, şükürlə oturub dursunlar ki, bax ona görə sevilirəm. Və şükürlərimə, dualarıma da inanıram ki, ona görə də xalqın, Allahın sevimli bəndəsi oluram. Allah hamı sevə bilər, amma Allah sevgisini Allah görür ki, kimdə daha güclüdür, o bəndə daha yaxın olur Allaha. Ona görə də mənim də sevənlərim çox olur, sizin də sevənləriniz çox olsun, dua edənləriniz çox olsun. Əgər siz də qrupuma qoşulub sağlam olmaq istəyirsinizsə, sağlam həyat tərzi sürmək istəyirsinizsə ki, mənim qrupumda yeganə dietoloqlardan, barmaqla sayılacaq dietoloqlardanam ki, bircə dəfə 20 manat ödənilir, hər ay pul ödənilmir. Və ən əsas məsələ, deyirsiniz ki, addıma bir dietoloqlar var, Məryəm xanım. Mən yeganə dietoloq, nutrisioloqam ki, belə bir mütəxəssisəm ki, qəbz olanlara demirəm ki, get siyana çayını yeməyin üstünə tök ye, həftədə bir dəfə acılıq otu iç. Köpən insanlara demirəm ki, qara kömür, allaxol, nə bilim nə iş. Çünki o bağırsaq açıcı vasitələr sizin bağırsağınızı şikəst edir, faydalı bakteriyaları yuyur aparır. O pankreatindir, allaxoldur, mezinfortidə sizə orqanizminizi alışdırırsınız, sonra mədə-altı vəzniniz sizə ferment vermir, şikəst edirsiniz özünüzü. Məndə bunlar qadağandır. Sizə arıqlama çayı, arıqlama kofesi satmayacağım. Bütün gözəllik sirlərimi həmən sizlərlə bölüşəcəm. Bəylər üçün qrupum ayrıdır, xanımlar üçün qrupum ayrıdır. Amma bəylər də bircə dəfə 20 manat ödəyib bir il qrupumda qalırlar, eləcə də xanımlar. Və bütün sirlərimi, qızıl qaydalarımı sizlərlə bölüşürəm. Amma nömrəmi videonun üstündə qoya bilmədiyim üçün səsli şəkildə tələffüz edəcəm. Kənddən, şəhərdən, xarici ölkədən, Rusiyadan ki, dünyanın hər yerindən qrupumda var xanımlar və bəylər. İstəyirsinizsə düzgün siz də mənim sağlamlıq orduma qoşulmaq, onda gərək nömrəmin əvvəlinə zadına heç nə əlavə etməyəsiniz. Mən necə tələffüz edirəmsə, o cürə də telefonunuzun yaddaşına salın. Heç bir əlavələr etmədən. Üstə gələk 7 901 288 26 94. Mənim əzizlərim, şükürlərinizi bol edin ki, şükürləriniz çoxalsın, şikayətlərinizi azaldın ki, şikayətləriniz azalsın. Sağ olun.